Azərbaycanda ictimai nəqliyyat vasitələri üçün müəyyənləşdirilmiş gediş haqqı ilə bağlı müxtəlif fikirlər səsləndirilir. Bəzi vətəndaşlar gediş haqqının azaldılmasını, bəziləri isə güzəştlərin tətbiqini təklif edir. News 24 xəbər verir ki, Globalinfo.az danışan nəqliyyat eksperti Elməddin Muradlı deyib ki, bu barədə aidiyyatı qurumlar tərəfindən dəfələrlə məsələ qaldırılıb. Lakin onlar mövcud gediş haqqının çəkilən xərclərə adekvat olmadığını bildirirlər. Məsələn, bəzi şirkətlər hesablamalarına əsasən bir sərnişini yeni avtobusa daşımağın 85 qəpiyi başa gəldiyini deyir, amma ödəniş 50 qəpikdir. Gözləyirlər ki, dövlət dotasiya ayırsın, onlara dəyən zərər ödənilsin. Paralel olaraq hökumət və sahibkarın ziyanını qarşılamağa çalışır. Əvvəl 20-30 min manata köhnə avtobus gətirirdilər və rahat şəkildə xəttə çıxarırdılar. Bugün onlar 20 qəpiyə də sərnişin daşısa özlərindən sərf edir. Amma Bakubas üçün gətirilən avtobusların dəyəri 300-400 min manatdır. Onlar sərnişini necə 30 qəpiyə daşısın? Bunun başqa iqtisadi izahı yoxdur. Ekspert bildirib ki, gediş haqqını dövlət tənzimlər və bu 50 qəpik civarında saxlanılır. Qalan pulla dövlət sahibkara digər formada ödəməyə çalışır. Məsələn, subsidiyalar, dotasiyalar və s. ayrı. Gələcəkdə digər güzəştlərin də edilməsi nəzərdə tutulur. Bura gediş haqqı da daxildir. Məsələn, tələbələr, pensiyaçılar, şəhid ailələri, qazilər bu sırada yer alır. Həm də məsafəyə görə gediş haqqının təyin edilməsi gündəmdədir. Müzakirələrdən sonra dəqiq biləcəyik.